Talıbov Şirnalı Agiloğlu. Şirnalı Talıbov 1997-ci il sentyabrın 16-sında Ağcabədi rayonunun Nəcəfqulubəyli kəndində anadan olur. Azərbaycan ordusunun əskəri olan Şirnalı 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsi zamanı Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Şirnalı Talıbov oktyabrın 22-sində Suqovuşan döyüşləri zamanı şəhid olub. Nəcəfqulubəyli kəndində dəfn olunub. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin müvafiq sərəncamlarına əsasən, o ölümündən sonra vətən uğrunda, cəsur döyüşçü, Qubatlının, Cəbrailin azad olunmasına görə medalları ilə təltif edilib. Nəcəfqulubəyli kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Qarayev Təhmasib Hikmətoğlu. Təhmasib Qarayev 18 may 1996-cı ildə Ağcabədi rayonunun Kəbirli kəndində anadan olub. 2013-cü ildə Sumqayıt Dövlət Universitetinə qəbul olan Təhmasib 2017-ci ildə Ali Məktəbi İqtisadiyyat və İdarəetmə ixtisasına yiyələnərək bitirib. Azərbaycan ordusunda xüsusi təyinatlı qüvvələrin sıralarında xidmət edib. Təhmasib Qarayev 2020-ci il sentyabrın 27-sində başlanan Vətən müharibəsində iştirak edərək Murovdağın, Cəbrailin, Füzulinin, Qubatlının və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Təhmasib 22 oktyabr 2020-ci ildə Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsi istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olub. 23 oktyabr 2020-ci il tarixdə Ağcabədi rayonunun Kəbirli kəndində dəfn olunub. Təhmasib Qarayev ölümündən sonra vətən uğrunda, Cəbrailin, Kəlbəcərin, Xocavəndin azad olunmasına görə medalları və 3-cü dərəcəli rəşadət ordeni ilə təltif edilib. Kəbirli kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Əliyev Dəyanət Ələsgəroğlu. Dəyanət Əliyev 1982-ci il sentyabrın 18-də Ağcabədi rayonunun Hacıbədəli kəndində anadan olub. Azərbaycan ordusunun giziri olan Dəyanət Əliyev xidməti dövründə 3-cü dərəcəli qüsursuz xidmətə görə medalı, 95 illik yubiley medalı, 100 illik yubiley medalı ilə təltif edilib. 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşan Dəyanət Əliyev oktyabrın 24-də şəhid olub. Ağcabədi Qəhrəmanlar Parkında dəfn olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən, Dəyanət Əliyev ölümündən sonra vətən uğrunda, igidliyə görə, Füzulinin azad olunmasına görə və 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri ilə təltif edilib. Hacıbədəli kəndində küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Məmmədov Sahil Ədalətoğlu. Sahil Məmmədov 1996-cı il iyulun 12-sində Ağcabədi rayonunun Yuxarı Qiyamadınlı kəndində anadan olub. Azərbaycan ordusunun giziri olan Sahil Məmmədov 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsi zamanı Cəbrailin, Füzulinin və Qubatlının azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Sahil Məmmədov oktyabrın 25-də Qubatlı döyüşləri zamanı şəhid olub. Yuxarı Qiyamadınlı kəndində dəfn olunub. Sahil Məmmədov ölümündən sonra vətən uğrunda, Cəbrailin, Füzulinin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Yuxarı Qiyamadınlı kəndində böyüdüyü küçəyə şəhidin adı verilib. Xatirə lövhəsi ucaldılıb. Süleymanov Həsən İsmayıloğlu. Həsən Süleymanov 25 avqust 1991-ci ildə Ağcabədi şəhərində anadan olub. Azərbaycan ordusunun əskəri olan Həsən Süleymanov 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsində könüllü olaraq iştirak edərək Qubatlının azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Həsən 26 oktyabr 2020-ci ildə Qubatlı istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olub. Ağcabədi Qəhrəmanlar Parkında dəfn olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən, Həsən Süleymanov ölümündən sonra vətən uğrunda, Cəbrailin, Qubatlının azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Ağcabədi şəhərində ailəsinin yaşadığı küçəyə şəhidin adı verilib. Xatirə lövhəsi ucaldılıb. Məmmədov Ceyhun Qafaroğlu. Ceyhun Məmmədov 20 oktyabr 1996-cı ildə Ağcabədi rayonunun Qaraxanlı kəndində anadan olub. Ceyhun Məmmədov hərbi xidmət müddətində 2016-cı ilin aprelin 2-sindən 5-nə qədər davam edən aprel döyüşlərində iştirak edib. Azərbaycan ordusunun əskəri olan Ceyhun Məmmədov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində mina atan olaraq iştirak edərək Füzulinin, Xocavəndin, Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Ceyhun 25 oktyabr 2020-ci ildə döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olub. 26 oktyabr 2020-ci il tarixdə Ağcabədi rayonunun Qaraxanlı kəndində dəfn olunub. Ceyhun Məmmədov ölümündən sonra vətən uğrunda, Xocavəndin, Füzulinin,
Şuşanın azad olunmasına görə cəsur döyüşçü medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Qaraxanlı kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Xəlilov Fəryad Fəxrioğlu. Fəryad Xəlilov 1 noyabr 1999-cu ildə Ağcabədi rayonunun Hüsülü kəndində anadan olub. Azərbaycan ordusunun əskəri olan Fəryad Xəlilov 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində Cəbrayilin və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Fəryad Xəlilov Qubadlı rayonu istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olub. 27 oktyabr 2020-ci ildə Ağcabədi Qəhrəmanlar Parkında dəfn olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Fəryad Xəlilov ölümündən sonra vətən uğrunda Cəbrayilin, Qubadlının azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Hüsülü kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb.